Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Burada bir belə sual var ki, 6 yaşlı oğlan uşağı var. Hardasa 30'dan çox sura bilir. Yəni ki, bu uşaq imam dura bilər mi anasına? Və yaxud da evdəkilərə? Amma uşaq həmişəlik namaz, həmişə namaz qılmır. Biri də var ki, 9 yaşlı uşaqdır, həmişə namaz qılır, amma 5-6 sura bilir. Ümumiyyətlə, hansı uşaq ki, yəni əslində həddi buluğa çatmamış uşağın arxasında namaz qılmaq haqqında ixtilaf var elm əhlinin arasında, icazə verənlər və verməyənlər. Lakin ən doğru rəy bu məsələdə odur ki, əgər uşaq ağlı başındadırsa, dəqiq namazı qıldıra bilirsə, dəst namazı saxlayırsa, onun arxasında namaz qılmaq icazəlidir. Amma qaldı bu sualın xüsusuna gəldikdə, o uşaq madəm ki 5 vaxt namaz qılmır, təbii 6 yaşında uşaq olduğuna görə, ona görə onun arxasında namaz qılmamaq məsləhətlidir. O uşaq ki az bilir surəni, amma davamlı namaz qılır, onun arxasında namaz qılmaqda heç bir problem yoxdur, inşallah.